Mən bu qaranlıq dünyada sənə bir ağ hardan tapım? İblis at oynadan yerdə düm mağ mələk hardan tapım? Halal yiyən sanki qəhət, rüşvət olub açıq sənət. Həyatımız günah, qələt, dürüst bir çağ hardan tapım? Doğrunu yalan tıxıbdı, haram çox evlər yıxıbdı, ədalət yoxa çıxıbdı, qaçıb uzaq hardan tapım? Millətin yediyi zəhər, içdiyi göz yaşı, qəhər, evində tapmırsa şəkər, qaymaq, bal, yağ hardan tapım? Hamı bilir haq özünü, haq görən yumur gözünü, deyən yoxdur haq sözünü, olub yasaq hardan tapım?